you make me wanna talk back. Talk back to you. Say you say it like that. If I hate you, then find someone new. Baby, but you know I never will. No. So I choke you down just like a salamlar. Şimin hətrinə sadısı düşür. Getdi odun yığmağa. Sadısı düşür. İndi gəlib odun yığmağa. Yıxsın odunu. Şimdi için təzə bir də müravid almışam. Özü için burada stol da düzəldi. Oturmağa da. Altında da ki 3 dənə nalçası. 1, 2, 3. 3 dənə nalçası da var. Katrina da saz çıxı düşür. Küçlədiyim bir şey için. Sındırma, bura bak. O, onlardan var ya, bak bunlardan. Bunlardan götür. Bu ağacı var, bu. Böyle ağaclardan götür, biraz gəlin. Biraz gəlin ağaclardan götür. Ayacak birbirinin üstüne. Kimin texnikasıdır bu saxlı sərində. Bu məsələyər bu. Hələlik paraq lazım olsa gəlib qədər götürürük də. Getdik. Şimdi patlıqlarını da tutarak 5000 saçı. Saçı yürü koydum. Tutar. Bir de patlıqları da tutarak. Patlıqların demeli aşı.
Şimdi yemeğim pişir ha. Şir saxlayırsansa deyir onu rasvadınla fikirləşməzsən. Onun rasvadı var. Pişir bir dəqiqə. Şirin rasvadı. Yiyəcək cana gələcək. Ha. Satıcı. Bunun da üstündən bir də sana var çay gedər ha. Gedər gedməz. Yaxşı hava var ancaq. Yeməyimizə baxaq görək. Yeməyimiz nə yerdə qaldı? Bax, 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 bax. Nə yaxşı pişir, bax, pişir bu. Ağzını bağlayaq, biraz da pişsin. Kimin sacı gəldi, sac yeməyi gəldi. Bax, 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 bax. Gözəlliyə bax, ha. Gözəllik. Şimin nuş olsun, şimin. Sağ ol, sağ ol. Şir saxlayırsan, sonra deyir bunun rasxodunu da fikirləşməlisən. Bu da şimin rasxodudur. Sacıçı. Çək bir də dadına bax. Gönətərdir. Yeməyimiz də hazır. Şimdi bir də iyi dadına bax, mədədinə. Gönətərdir dadı. Necədir? Nefcalla. Necədir? Dadı var. Yaxşıdır. Həlla. Bu da belə. Gələn səfərinə videosu çəkəcək. O maraqlı qalsın da. Bizə nə var? Biz bir də görsən qərçanada gedib işləyirik. Bir də görsən balığa gedirik. Bir də görsən kürqana gedirik qəzməyə. Belə dostlar, kanala abunə olub, videoları bəyənməyi unutmayın. Gələn səfər inşallah görək nə çəkəcək. Bu da belə. Nuş olsun. Başda başlayım əgər.